belə köbut davrandılar. Oradakı şəxs üstümə qışqırdı, hətta üstümə gəlib ki, niyə qışqırırsınız burada? Qışqıracaq! Gəlsin cavab versin mənə! Sakin ol! Gəlsin cavab versin! Əcəb eləyirəm! Gəlsin cavab versin! Maşenlik suzanlıq! Oturmuşuz burada pul yığırsınız. Tərbiyyəsiz! Qışqırıram ki, buradan heç kim heç nə almasın. Xarab da hər şey. Heç kim də gəlib mənim kondisionerimi vermir. Bunlar maşenlikdilər, bunlar xalqa aldadırlar. Kim istəyirsiniz çağırın. 3 aydır kondisioner almışam. 3 ayın kondisioneri niyə xarab olmalıdır? 1400 manat AZN pul ödəmişəm nəqd şəkildə. Mən dəfələrlə sakit sizlə danışmışam, kontakt fonla danışmışam. Onlar mənim heç bir şikayətimə baxmadılar. Sakit şəkildə zənglə, Instagram, mesaj bölümü, Facebookda baxa bilərsiniz, hamısı durub mənə müraciət ünvanlayanda onlar mənə deyir ki, xanım səbirli olun, məhsulunuz düzələn kimi çatdırılacaq. Ötən gün Sumqayıt şəhəri Sülh Plazada yerləşən Contact Home mağazasında müştəri ilə insident yaşanıb. Şəhər sakini Gülgül Quliyevanın iddiasına görə ona satılan elektronik cihazda problem olub. Cihazın bərpası üçün müraciət zamanı Gülgül Quliyevaya qarşı süründürməçili ediblər. Axşam saatlarında canlı yayım açaraq adı çəkilən mağazaya gələn Gülgül Quliyeva öz etirazlarını bildirən zaman mağaza əməkdaşları ilə onun arasında mübahisə yaşanıb. Contact Home əməkdaşları mağazaya polis əməkdaşlarını dəvət ediblər. Amma halbuki Samsung servisindən 16 avqust gəlib ki, məhsulunuz hazırdır. Amma ki, məhsul ortada yoxdur, gətirib vermirlər. Mən də tələb edirəm ki, ya 1350 manat mənim geri qaytarın və yaxud da yeni kondisionerlə əvəz eləyin. Bu insanı incitmək olmaz axı, nə qədər olar? Neçə gün gözləyim mən bunları. Mən onları incitməmişəm kredit ödənişlərində, amma onlar dəfələrlə məni incidiblər. Və onlar mənim orada ictimai asayişi pozmağımı və mənim orada söyüş söyməyimi deyiblər polislərə. Mən orada heç bir söyüş söyməmişəm, canlı yayımda görünür, sadəcə olaraq tənqid etmişəm. Onlar orada təhqirlə tənqidi seçə bilmirlərsə, onlar onun problemidir. Yəqin ki, 2-3 savadsız insan əyləşib orada anlamırlar. Mənim üstümə şər atırlar ki, siz söyüş söyürsünüz. Mən də dedim, kameralar var, açın, baxın. Sadəcə səsimin tonunu yüksətdim. Niyə yüksətdim? Ona görə ki, dəfələrlə sakit müraciət etməyimə baxmayaraq, mənim problemimi çözmürlər, mənə köməklik göstərmirlər. Ona görə də çox xahiş edirəm, mənə dəymiş ziyanı ödəsinlər. Bu hal-hazırda pandemiya dövrüdür. Mən məhkəmələrə get gəl, məhkəməyə getmək hüququm var, bilirəm. Amma insan evdən çıxmaq istəmir, övladlarımı təhlükəyə altına atmaq istəmirəm. Mən cənab Prezident İlham Əliyevin evdə qalq kampaniyasına qoşularaq evdə oturmuşam, övladlarıma baxıram və xahiş edirəm ki, mənə köməklik göstərsinlər, ya mənim ödənişimi geri qaytarsınlar, 1350 lazım və yaxud da ki, kondisionerimi yenisin, gətirsinlər. Quraşdırsınlar. Sağ olsunlar, polis bölməsində çox gözəl qarşıladılar, heç bir şikayətim yoxdur. İzahatımı aldılar və məni sərbəst buraxdılar. Heç bir hal baş vermədi. Hər kəsi salamlayıram. Mən indi kontaktın qarşısındayam, Sumqayıt filialı. İnsanları maşin stubu aldırdılar. 1400 manat kondisionerə pul vermişəm. Xarab çıxıb, 3 ayın kondisioneridir. Heç kim ilgilənmir, bir aydan çoxdur kondisioner aparılıb. Heç kim də gəlib mənim kondisionerimi vermir. Bunlar maşenlikdilər, bunlar xalqa aldadırlar. Kim istəyirsiniz çağırın, polis çağırın. Mən 20 gündür ki, 3 aydır kondisioner almışam. 3 ayın kondisioneri niyə xarab olmalıdır? 1400 manat AZN pul ödəmişəm nəqd şəkildə. 3 aydır, ayın 3-dən aparıblar. 20 gündür mənim kondisionerim gəlmir. Mənim uşağım əməliyyat olub ayağından. Niyə, nə səbəbə mənim uşağım? Xanım demir, siz məni aldadırsınız. Mən sizi çəkmirəm. Siz məni Contact Home mağazalar şəbəkəsi 3 dənə xanımı götürüb qoyub telefon adına. Hamına zəng eləyir xanımlar. Ad soyad. Nə qədər ad soyad deməliyəm? Siz papuqaysınız? Ya mən papuqayam. Ad soyad. Mənim bugün kondisionerimi gətirin verin. Yoxsa mən burada oturacağım, yerə çömələcəm. Ağ vələkdə tutub əlimdən aksiya elan eləyəcəm. 1400 manatı heç kim yerdən tapmır.
Siz cipsizə qoyursam, mən onu əziyyətlə qazanmışam uşaqlarıma, kondisioner almışam ki, evdə istidən ölməsinlər. Avqustun neçəsi birindən mənim uşağım əməliyyat olunub, evə gələn qonaqlara deyəcəm, get İspaniyədə otur. Qışqırıram ki, burdan heç kim heç nə almasın. Xarab da hər şey. Hər şey, 10 min azeynə yaxın sizə mən xeyir vermişəm. Nəxt çəkirdə, bu dəqiqə hal-hazırda mənim sizə 1700 manat kredit borcum var. Mən ondan imtina edirəm, ödəmirəm. Faiz gəlməyəcək siz üstünə. Vəssalam. Gətirin mənim kondisionerimi verin. Televizor da almışam sizdən. Paltar yuyan maşını da almışam. Hər şeyi sizdən almışam. Niyə məni bu qədər incidirsiniz? Vaxtı-vaxtında kreditləriniz ödənib. Vaxtı-vaxtında nəqd almışam. Mənim sizə 1700 azərin borcum var. 1350 matı çıxırsınız kondisionerə. Yerdə qalan 350 matı gətirib nəqd ödəyirəm. Kondisioneri də istəmirəm. Ya bu gün o sazişi bağlayıram, mən buranı tərk edirəm. Qışqıracağam. Gəlsin cavab versin mənə. Sakit ol. Gəlsin cavab versin. Əcəb eləyirəm. Gəlsin cavab versin. Maşenliksiz anlıq. Oturmuşsunuz burada pul yığırsınız. Tərbiyəsiz. Çağırın, hər gün məni gəlirəm bura, məni anladırsınız. Hansısa bir oğlan qəbul edir, deyir ki, gedin evə oturun. Nədir, hər dəfə evə gedib oturmalıyam mən. Gətir mənim kondisionerimi qoy. Soyuqdur evim. Gəlsin cavab versin. Bugün ya mənim 1350 manatım borcum sinəcək. Hər gün də pul əlavə edirsiniz ora. Hər gün faiz gəlirsiniz. Verməyəcəm, ödəməyəcəm heç bir faizi də. Nə müdür edinən qəbul edib? 2 gün bundan qabaq müdür mənə qəbul edib. 2 gün bundan qabaq müdür mənə doluyub elə bir qəbul edib, deyir, çıx ged evində otur, biz sizə zəng eləyəcəyik. Heç yerə getmirəm, oturacam burada, mənim kondisionerimi gətirin, verin. Bəsdirin də da insanların boğazına yıxdınız, bəsdirin. Bax bu cürlü, milləti alladırlar, millətə yalandan xarab məhsullar satırlar. 3 ayın kondisioneri niyə görə xarab olmalıdır? Səbəb nədir? Səbəb odur ki, defekt malı gətirirlər, burada satışa qoyurlar, yeni mal adına gətirib taxırlar evimizə, sonra da xarab olur. O da xarab olur. Bunun başqa adı yoxdur. Defekt mal satırlar. Vəssalam. Utanmırlar. Mən elə bil 1350 manatı yerdən tapmışam. Bu dəqiqə, bu zəmanədə necə qazanırlar o pulu? Aylıq minimum əmək 250 manatdır. Zülümlə pul qazanırıq, yığırıq, nəsə alırıq ki, sizin cibinizə getsin, biz də oturaq evdə. 20 gündür mənə kondisionerimi aparmışsınız. 20 gündür gətirib vermişsiniz. Mən də imtina edirəm, almayacam o kondisioneri. Vəssalam. Gətirin işlə kondisioner ya da 1350 manat borcumu silin. Qutardı. Hə, hətta mənə deyirlər ki, mənə deyirlər ki, 950 manat biz sizə veririk, 300-400 manatda 950 manat deyir, biz sizdən o kondisioneri, xarab kondisioneri alırıq, 450 manat siz bizə verin, biz sizə gətirək 60 kvadratlıq yeni kondisionerlə əvəz eləyə. Niyə mənim burada 400 manatım batmalıdır? Səbəb nədir ki? Səbəb nədir? Mən 400 manatı yerdən tapmışam. Niyə məndən o məhsulu 950 manatı alırsan, aparıb düzəldirsən, onu sonra satırsan başqasına? Budur, gerçək budur. Ha, o kondisioneri də alıb ki, məsələn, 950 manata satıb, 350 manatın elə xarab kondisioneri gətirib veriblər mənə. Bəli, insanlarla oynayırlar. Mahnın xodun artırırlar ki, səsin batsın, batmayacaq. Onlar da bizə bildirdilər ki, hər dəfə zəng eləyəndə bildirirlər ki, sizi başa düşürük, sizə köməklik göstərəcəyik. Amma halbuki heç bir köməklik göstərmirlər, hansısa bir vaxt demirlər. Vəd vermirlər, heç nə, ancaq deyirlər düzələcək, səbirli olun, düzələcək, daha artıq yay bitdi, bizə kondisionerə ehtiyac yoxdur.